Abşeron rayon Masazır kəndində bir 15 yaşlı gözəl qızımız Ayan Aslanova yaşadığı evin ikinci mərtəbəsindən demək yıxılmışdı və saat yarım yerdə qalmışdı. Ona yardım gəlməmişdi. Təcili tibbi yardımı dəvət etmişdi onun valideynləri və bununla bağlı da şikayət etmişdi ki, biz saat yarım gözləmişik, təcili tibbi yardım gəlməyib və təbii ki, özləri əziyyət çəkmişdi, öz güclərinə gözəl qızımızı xəstəxanaya çatdırmışdılar. Biz də həmin yerə özümüzü yetirdik. Demək, Ayan Aslanovanın anası ilə danışdıq. İndi onun verdiyi müsahibəni dinləyək. Bizə skoru buz batır. Buz batırlar, yoxsa deyir ki, sizə skor lazımdır. Mənim uşağımı taxtanın üstə qoyulub gəlir. Hansı zamanədir? Bagajda. Bək vaxtında çatsa mənim uşağım sağ olardı. Uşağım komadadır. Uşağın fəqərəsi, onurqası, qabırqalar qırq-qırq. O uşağı otuzdurub qucağımda, qanı mənim qucağıma dökülür. Mən elə çox gətirirəm xəstəxanaya. Hazırda biz Masazırdayıq, Füzuli küçəsindəyik. Burada 4 gün öncə bir uşaq ikinci mərtəbədən yıxılmışdı və təəssüflər olsun ki, ona təcili tibbi yardım gəlmədi. İndi isə bizə maraqlıdır. O uşağın vəziyyəti necədir və bu hadisə necə baş verir? Qonşumuz da burada. O vaxt bir məlumat verə bilərsiniz. İlk məndən gedən zəng 22.08-də olub. Təcili yardıma zəng vurdum. 112 ilə əlaqə saxladım. Xəbər verilib dedi, gələcək. Yoldaşımla uşağın yanında dayandıq. Çox qan itirirdi falan. Amma hər 5-6 dəqiqə sonra gördük ki, heç bir şey yoxdur, gələn yoxdur. Bir də zəng vurduq, bir də zəng vurduq. Təxminən 7 dəfə mən zəng vurmuşam. Bir dəfə də yoldaşım zəng vurub. Hamısında gəlirik, yönəltmişik, birazdan gələrlər. Bu şəkildə məlumat verdilər. Artıq saat yarım keçmişdi. Gördük ki, uşağın vəziyyəti pisləşir. Həyətdən tapdığımız bir taxtanın üzərinə uşağı yatırdıq. Soxsunuqları vardı. O şəkildə sonra başqa bir maşın tapıb, onun arxasına, balaca aidi maşından onun arxasına qoyub göndərdik travmatologiya. Hadisədən düz 3 saat keçəndən sonra mənə zəng gəldi. Təcili yardımın əməkdaşı idi. Mənə öz şəxsi nömrəsindən zəng vurmuşdu. Dedi ki, çağırış vermişsiniz, yenə ehtiyac var. Mən dedim ki, xanım, siz o çağırışı alanda baxdınız onun səbəbinə. İkinci mərtəbədən uşaq düşüb yerə. Yəni bu qədər gec geri dönüş eləmişsiniz. Çox aqressiv danışdı. Mən bugün 11 çağırışa getmişəm. Hansı birinə çatım dedim. Sizdən şikayət edirəm deyəndə də kimə istəyirsən de cavabını verib üzümə telefonu bağladı. Heç maraqlanmadı ki, o xəstənin vəziyyəti nədir, nə baş verdi orada, nə edəcəz xəstəni. Bax, bu faciə nəticəsində gözəl göyçək 15 yaşlı qızımız Ayan Aslanova indi xəstəxanadadır. Demək, təbibdən də açıqlama gəlmişdi dərhal məsələ ilə bağlı. Təbib deyirdi ki, təcili və təxirə salınmaz tibbi yardım xidmətinin işini optimallaşdırılmaq istiqamətində işləri aparırıq. Xidmət keyfiyyətinin yüksəldilməsi üçün struktur optimallaşması həyata keçirilir. Cari ilin ilk aylarında proses tam olaraq yekunlaşacaq. Beləliklə, bundan da savayı, demək, təbibdən gəlmişdi açıqlama ki, qızımızın vəziyyəti yaxşılaşma hiss olunur onun vəziyyətində. Müalicəsi reanimasiyada davam etdirilir. Bütün zəruri tədbirlər davam etdirilir. Və bir məsələ də var idi. Demək, artıq özüm həkimlərlə danışanda, özüm təbiblə danışanda bugün dedilər ki, demək, yeni ildə bayramlarda ümumiyyətlə 2 dəfə, 3 dəfə artıq çağırış olub. Bu çağırışlar nədən ibarət olub? Buna öncədən deyim ki, yəni Allah şəfa versin bizim qızımıza, amma bizim vətəndaşlar da biraz duyarlı olmalıdır, biraz daha hissiyatlı olmalıdır. Əli əzilən, demək, zəng vurur təcili tibbi yardıma. Sistem qoşa bilməyən təcili tibbi yardım. İynə vurdura bilməyən təcili tibbi yardıma. Təzyiq qalxıb bir balaca, elə də böyük problem deyil, təcili tibbi yardım. Bu, demək, çağırışlara gedən təcili tibbi yardım briqadaları çox önəmli, həyati əhəmiyyət daşıyan çağırışları özünü çatdıra bilmir. Ola bilsin ki, təcili tibbi yardımın da işində problemlər var ki, təbib də bunu dolayısıyla boynuna alır, deyir ki, optimallaşma da gedəcək və cari ilin, demək, ilk aylarında da biz bu məsələni həll eləməyə çalışacaq.